Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Buyurun, pirdəyik, gəlmişəm Əliyevləri, Paşayevləri cadu etməyə. Bu artıq 5-ci cadudur, çox sırtıq adamlardır, bunlara cadu işləmir. Amma bu günləri tək deyiləm, Məhəmməd Mirzəli gəlibdi yanıma, Məhəmməd Mirzəli ilə birlikdə cadu edirik. Çünki Məhəmməd Mirzəli məhz sadomado işlərini aşkar edir, bütün o qıfılları sındıra bilir və mən inanıram ki, Məhəmməd Mirzəli məhz bu günləri burada Əliyevləri, Paşayevləri, Rövnə Gəmdullayevi, Vilayət Eyvazovu, Əli Nağıyevin tilsimini qıracaq və tezliklə bu hakimiyyət yedəcək. Başqa cür biz bunları məhv edə bilmirik. Anda cadu qutuya qalıbdır ümidimiz. Buyurun Məhəmməd bəy. Dostlar, demək ki, gəlmişəm mən bura. Ya Əbədullah xan ibni, Bəşədullah xan ibni. O sehirli xalatda dua oxuyurdu, o yoxa çıxırdı. Mən də indi o səmən sehirli xalatda duanı oxuyub, bunları üfürmək istəyirəm ki, bu Gülən İlhan Əliyev və Əli Nağıyev və bu Bicbalan Vilayət Eyvazova, Sadomazov ustası, yəni Taylanddan qızlar gətirib ağzına tişirətdirən Rövnə Qabdullayev və bizim bu xanım Mehriban Əliyevə, xanım Mehriban Əliyevə səhə bu günlərim hörmətdən yanaşmaq istəyirəm da. Amma gələn səfər səhə də dibazol deyəcəm. Arif Paşayevdir, bilirsiniz ki, bu vaxtında Pampelesində kakelyan adamdır. İlham Əliyevdir, bilirsiniz ki, o vaxt Türkiyədə dalını qumarda ucuzan adamlardan biri olur. Bu da İlhamdır. Mehriban haqqında danışmaq istəyirəm, Mehribana respekt eləmək istəyirəm ki, Mehriban Əliyevə səhə bu səfər hörmət edirəm, gələn səfər amma səhə çox pisiyinə vuracaq. Yəni, ağırlanın. Məndən qədər bağlamışıq bura indi qıfıllarımızı. İndi... Məhəmməd, cəhdin kömək olsun Azərbaycan xalqına. Heç bir şey. Məndə Allahdan Azərbaycan xalqına tezlik azadlıq arzu edirəm. Burada demişəm, Happy Yui. Hə dostlar, gəlmişəm İsveçrənin Bazel şəhərinə gəzməyə. Bilirsiniz ki, uzun müddət idi ki, mən evdən sonra çıxa bilmirdim. Təhlükəsizliyə əlaqədar və bu gündən də həyatıma təhlükə qalmaqda davam edir. Amma sağ olsun İsveçrənin xüsusi xidmət orqanları, həmçinin də başda Fransanın şərait yaradırlar ki, bu formada gəzeyim, istirahat edeyim, o psixoloji travmanı üzərindən yavaş-yavaş atım. Məni bu vuranlara demək istəyirəm ki, nə oldu da vurdunuz? Məsələn, Rövnə Qabdullayev, Anar Əlizadə, London fahişəsi Adnan Əhmədzadə. Nə əldə elədiniz ki? Və yaxud da Mamaroza Səməd Seydov və yaxud da spikerin orasını burasını yalayan Adil Əliyev. Nə əldə elədiniz ki? Mehriban Əliyev, İlham Əliyev. Çünki gözürəm yerində özüm üçün, kayf edirəm. Prosopu yaxınlarım başqa yerdə idim. İstədim oradan da bir dənə video çəkəm. Məsələn, buranı saxlayayım burada. Davam edəcəm.